tahrirlashga vaqt yo'q yoki yani tahrirlash vaqt to'g'ri tahrir emas atrofda qo'shnilar ovozi chiqdi tepa ovozi chiqdi deb ola gap qiladi ekan talo'a chiqib ketay desam ovo bak so'o unin ustiga bu yerda aholilar bii otirqaoyin ekan buyerda kamerani ixtiyoriy ishlatishdan işte, sal uyaldim yoki yani tortindim vatandoshlar shu tashqariga chiqammi deb o'yda qilishga to'g'ri keldi anda əhvalat davamlı uğrap durduqan üzəmlə çəklib gəlmişdim tünügət. Axır ki videonu, ötəlkəyə vaxtı videonu xata qoyub burtdum və bunun üçün sizlərdən əf və sorayıram vətəndaşlar. Am da nə mədə to əf və soraydıqan adam bu demaqla bu cemaat işi, bu cemaat politi ilə şugullanıb atqan işdə bu. Bəzi sual tuğladığın məsələlə vaqti vaqtida javob bermasam bo'lmaydi men buni hijilchiliq his qilib qolishim mumkin n bugun silarga so'zlaydigan leksiya vatandoshlar bu tuyuqsiz keldi emas burun o'tir'i chiqqan bir leksiya edi balki silarga buni so'zlab bo'lgan bo'lishim mumkin biroq bugun qarasam bu leksiya yokishu leksiyaga munosabatli kelgan yetib kelgan material burungiga o'xshamay qoldi Bu tepsili durdu. Şunun karganı yani tepsili iş okşaydı bu dedim. Bu sebep ne dediyseniz Rus Kıtay şart namisi kandak vakti imzalandı. Tüyüksüz bu kilip kaldı yana. Şunun için bir keçidim biri hazır Rusya ki şu vakti ki boğan göz karışımı özgerdi. Çünkü bir yerde işki perik var ki vatandaşın manı görüp durun cuma. Mesela 1945'in ilişkinci ayrı çakırlığa yaltıcı günü. Қазір бұ материал 1950- 950-нің үнеш 14 күндірі Москва да мағыздыңынан Сталин отырысы түзілген шәрті. Бұны демек бәшілдің кейін. 6-11-і ақырлы шеп қарары өліп болып, ұйғырны сетберің, ұйғырны көшберің қарары өліп болып, Сталин бұның шуақты мақыл деп болып, қамында жәріян. elliginchi yilga ming to'qqiz yuz elliginchi yilga kelganda ya'ni stalinning maydoni yoki siyosiyi tashqi siyosiyda o'zgarish bo'ldimi va yoki avval qilganlarga pushaymon qildimi tuyuqsizli mavzu bilan imzolagan shartnoma bira uning mavzusini qisqartib deymizki jo'ngu sovet do'stliq ishtipoqdoshlik hamkorlik shartnomasi Burun Jangje şökuməti ilə 45-ci ilin 8-ci ayının 14-cü gününü imzalığan şərtnamamın məşhunun guxşaş. Lakin mövzuda səl fərq var. Əndə mövzudona isə yani imzalığan şərtnamanın qısartılması ismi yoxdur ki. Lakin bunundan başqadır yani biz məxbi şərtnamı məxbi şərtnamı var deyə qalğan idi hazıra qədər. Muşu uçuq şərtnamıda həm bir qism məzmunla şu vaxta verilgan idi.

Bunun mövzusu Jüngov Sovet Dostluq İttifaqdaşlıq Şərtnaməsi, İttifaqdaşlıq Həmkarlıq Şərtnaməsi. Əndə Stalin ilə mövzunun vətturisida 2 gün fərq içində buni olib turib bugun aytmabdi nima deb aytmabdi desangiz avval u shartnoma imzolandimi yoki bu maxbiy kelishim imzolandimi stalin bilan mavzuning o'tirisida imzolangan hozirgichu maxbiy kelishim deb otilib kelgan bir shartnoma buning mavzusi oloidi kelishim stalin mavzuin o'tirisdi imzolangan aloidi kelishim

Burundu sözde sual oldu. Elikin anlam. Buna mini köz karışım özgerdi diginim. Stalin bunun 7. maddesinde. Deslapke a çon şart da o 7. maddesinde Bu katım 7. maddesinde kelptu. Kelgen de Tibet'ke, yani Müstemlik Uyghuristan'a, Şişki Mongoliyek müstakil devlet kurup biriş. Rusiyadan jungo kompartiyası ulağı müstaqil dövlət qurub biriş yolaş bulanı hem onun yordam veriş mənimuşu məvzuda eşitilən ekan. Kəlişim şındaq ekan, məxfi kəlişimdə şındaq maddə var ekan. Bu gün mənim közqarışım özgərdi digəndə hörmətli vətəndaş Stalin Çətəvətdim oxtayğa. Stalin quşpadim oğuristannə. Like, Stalin, қандай Бе, пэр, куа. Ли, ли, Сталин қандайшыра айты мағылды деді. Бүйәді үшкі жыл пәр, 5 жыл пәр құва. 45-гілі Ялт Компринсі, 50-гілі Мауыздуң Сталин сөхбеті. 45-гілі Жанчайшы үзі келмеді, ұның оғылы Жанчынға келді мәс күваға. Декін сөхбетке қатнашқан кіші ваң жағашан. Ұныңдекі сүнкі.

shuni stalin avval undoq qilib xalqaro besim ostida beri bitib keyin elliginchi yillarga kelgani pushaymon qildimi qandoq bu odati kimdi bir eib urgan qaramayni talihib qaysi briada oron zapisini echish uchun yoaqandoq ei ish bu tarixchiliq emas abu tolaxotinda gap qilish bo'lib qoladiu lekin mana hozir shu vaqtda rossiyaning tashqi siyositida osiyo siyosaida mshunda vatandoshim hatta stalin shu vaqtida kemaytish jo'ngoni nopos aholisi intain көп, bunodin eng 100 yuz million noposni ko'maytish бұл u stalinnin degani mavzi qanda shaklda kemaytidi Ende ki biz hazır tehlil da ahırda muhakimada hazırmaz silahı bu doğruda kriz söz. Orunda muşu çençilerini birip öttüm vatandaşım. Ben bu del köz karışım özgerdi digendi Stalin koşup bergen mu ve ya ki beş yıl dinki yen yanı Uyghurgu Tibetke. Işke, manğulğa, biriş Mongol'a niyeti kelgen mi? Nemişka bunun ülgüren mi 53. yılı, 3. ayının 5. günü ölüp gitti Stalin. 53. yılı. Bu gelişim 50. yılı imzalan demek o oturdu. 2 yılı vakit öttü degen vatandaş. Stalin ülgüren Stalin'in hayatı yar ber mi de? Plas çıkarsak. Bulamdı, koşulamsız, koşulmamışız. Mesela Stalin yani 10 yıl ömür körgen bolsa demek o yalt şart namısını yırtıp taşlap, yani bir şart namını öçürüp taşlap, Demək, bu yerdə qeydli mə Azərbaycanın bu məşhur yazdığı Amerikalı tarixçi Cörciya Tibi Panla Universitetinin Siyasət Fakültəsinin ölkütçüsü John Garver deyilən biz onu tərcümə qıldıq. Garver deyilən efendimnin sözügən sözü, sözü bu yüçə etdiyi vaxtda Stalin Şincanı ikinci taşkı Mançuriyağa aylandırış Şincang'ın ikinci taşka Mançurya'ya aylandırış. Demek müstaqil dövlət lakin Rusiyaya bağınıdığın bağında dövlət. De Ornağı aylandırış üçün tərəddüd qılğan gəp fikən vətəndaş. Şoğo yaltıjığındakı Stalin'in niyyəti özgərgan olsa bu gün endi biz məşərhərtnəmə əsasında 7-ci maddə əsasında reysijinpingdən uigurqo dövlət qurub birişnə. Prezident Vladimir Putin də Uyğurğu Dövlət Qurub Birlişini Stalinlər deyəni bu yücə Maozdongun imza qoyğunu bu yücə mən şündəq dəvət edirəm hözrət vətəndaş Tibetlərə dövlət qurub birlişini Moğullarğa dövlət qurub birlişini nəyit ilmi aldı tələb qılsaq bu lamdı yox vətəndaşım çünki şərtnaməni dövlət qurğucular j davlat qurg'ichi mavzudon bilan shu davlatni qurib bagan deb aytaveraylar stalin otirisida imzolangan shartnoma tuganda shartnoma to'g'risi leksiyani boshlaymiz vatandshi